Salam, xoş gördük sizləri. Biz bu gün sizinlə ismin tvariitelinin padyej ilə tanış olacağıq. Tvariitelni padyej ismin 5-ci halıdır və kim və çem sualına cavab verir. Kim, yəni kiminlə, çem, kim, nə ilə. Tvariitelni padyejla işlənən bəzi feillərə baxaq. Gardetsya, zanihatsa, interesovatsa казаться являться увлекаться хвастаться быть стать работать управлять болеть наслаждаться делиться винительный падеждан fərqli olaraq tvariyelni podyezhde bizə yalnız ismin hansı cinsə aid olduğunu bilmək kifayət edir Yəni canlı, cansız olmaqdan heç bir fərqi yoxdur. Başlayaq morskoy roddan. General sözü samitlə bitir və biz ona -om şəkilçisi əlavə edirik. Generalın olur. Dedushka sonu a hərfi ilə bitdiyinə görə biz -oy şəkilçisinə artırırıq. Olur dedushkoy. Dədə sözü sonu ya ilə bitdiyinə görə ey şəkilçisi artırılır. Olur? Dadyey. Sonun yaq keznaqla bitən sözlərə baxaq. Prepodavatel və slovar. Burda prepodavatel sözünə m artırılır, slovara isə yom artırılır. Bunu necə ifadə edə bilərsiniz? Fikir versəsiz. Prepodavatel sözündə vurğu, yəni udareniya rusca belə deyilir, prepodavatel v hərfinə düşür. Yəni sonuncu hecaya düşmür. Belə olan sözlərdə əsasən m artırılır. Amas lavar sözündə isə vurğu son hecaya düşdüyünə görə biz ona yom artırırıq. Və yadınızda qalsın ki, sözdə yo hərfinə görəndə bilin ki, vurğu həmişə o hecanın üstündədir. Artıq slavar sözünə yom artırırıqsa olur slavaryom. Vurğu yerini dəyişir. Cinski roda baxırıq. Jenskiy rodda sözlər bilirik ki, a və ya ilə bitən sözlər jenskiy roda aiddir. Burda yenə priroda sözündə sonu a ilə bitdiyinə görə oy artırırıq. Tyotya sözündə isə sonu ya hərfi ilə bitdiyinə görə e artırırıq. Olur tyotek. Yəni bu eyni qayda morskoy roda aid olan o istisna sözlərlə eyni formada olur. Neft sözü myak znakla bitir lakin qadın cinsinə aiddir. Biz ona sadəcə olaraq u hərfinə artırırıq. Neftu olur. Mat və doch sözləri də artıq sizə məlum olduğu kimi bütün hallarda fərqli şəkildə hallanır. Predlozhny padejdə olur material i docheryu. Sredney rodda olan sözlər. Sredney rodda olan sözlər bilirik ki, o və e hərfi ilə bitən sözlərdir. Burda daha asandır. Chuda sözü o hərfi ilə bitirsə, biz bura m artırırıq, olur Qda. E hərfi ilə bitirsə, yenə m artırırıq, olur Qorem. Bremen ya sözü sona m və ya hərf birləşməsi ilə olan sözlər isə artıq fərqli şəkildə hallandığını bilirsiz, Breminim olur. Bunlar tək halda olan isimlər idi. İndi baxaq cəm halda olan isimlər pridlozhny padejda necə dəyişir. Artıq biz bilirik ki, cəm halında olan isimləri heç bir cins kateqoriyasına bölmürük. Biz isimləri cəm halda, predlozhnoi padejdə hallandırarkən a, mi, ya mi və şəkilçilərindən istifadə edirik. Gətirək ruchka sözünü. Ruchka sözü gördüyünüz kimi qadın cinsinə aiddir. Əgər sözün sonu ümumiyyətlə cinsindən fərqli olmayaraq, sözün sonu a ilə bitirsə, ona biz A mi şəkilçisini artırırıq. Yəni A hərfinə silirik, olur ruchkami. Sözün sonu samitlə bitirsə, elə birbaşa A mi şəkilçisini artırırıq. Karandaş, karandaşami. Sonu yaylı bitən sözlərdə. Pesniya, pesnimi. Mi şəkilçisi hansı hallarda əlavə olunur? Sizə görə fikir verdisə, bizim işlətdiyimiz sözlər hamısı tək haldadır. Bəzi sözləri vardır ki, cəm halda fərqli şəkildə səslənir. Məsələn, "ribionok" sözü cəm halda olur "deti". Belə olduğu halda biz sözün sonundakı "i" hərfinə silirik və "mi" artırırıq. Olur "ditmi". Və yaxud da "çilovek" sözü cəm halda "lyudidme"dir. Yenə sözün solundakı "i"-ni silirik, olur "lyudmi". İndidə bu sözlərin cümlədə işlənməsinə baxaq. Məsələn, götürək работать felini. Кем работает твоя мама? Sənin anan nə işləyir və ya da kim olaraq işləyir? Cavab veririk. Моя мама работает врачом. Görürsüz, söz врачdı və sonu samitlə bitdiyinə görə biz ona om artırırıq. Və ya da Кем работает твой папа? Мой папа работает. Припадаватели. Буть в стать фелиде эйд мәналларда işlənir. Məsələn, я буду учительницей və yaxud də учитель. Я стану учительницей və yaxud də учитель. Və yaxud, чем ты занимаешься в свободное время? Yəri gəlmişkən, 1 dəqiqəlik bu mövzudan kənarlaşaraq, в свободное время frazası na baxaq. Yəni düzə gəlirsə keçən dərsdə mən demişdim ki, v və na prd loqları bir çox mənaları ifadə edir. Qarşımıza çıxdıqca mən onları izah edəcəm. Bir mənası bu burdakı sözdür. V svobodnoe vremya, yəni boş vaxtın olanda. V prd loğu biz bilirik ki, bir vinietelniy podyer ilə işlənir, biri də prdlozhnyy podyer ilə işlənir. Burda sizcə hansı podyerdə işlənib bu? Əgər düzgün tapdınızsa, sizə əfərin v predlogu burada vinitelni poderzhle islanib çunki heç bir söz dəyişmir burada svobodnaya sözünə baxmayın çunki burada əsasən biz hələ sifətlərin hallanmağına keçməmişik amma vremya sözü orta cinsə aiddir və orta cins vinitelni poderzhdə dəyişmir və ona görə də svobodnaya ona aid olan sifət də dəyişmir qaydaq mövzumuza cavab verə bilərik ki ya znimayus Спортом. Я увлекаюсь. Увлекаться. сюда башна гатмах, моя Я увлекаюсь футболом. Я увлекаюсь чтением. Он болеет гриппом. Отец гордится сыном. Кем гордится отец? Сыном. Как управлять людьми? yəni insanları necə idarə etməyə olar. Он хорошо управляет кораблём. O gəmini yaxşı idarə edir. Мы сидим и наслаждаемся красотой природы. Biz əyləşmişik və təbiətin gözəlliyindən həzz alırıq, zövq alırıq. Делись своим счастьем. Hoşbəxtliyini bölüş. Sonda bir qeydədə nəzərinizə çatdırım. Bəlkə nə vaxtsa harda saraslaşarsınız, belə bir söz ola bilər. Kniqoy yerinə məsələn ola bilər kniqoyu. Bu da tvaretini podeljen şəkilçisidir. Yəni çaşdırmayın özünüzü, eyni mənanı bildirir. Sonu A və Y ilə bitən sözləri biz bilirik ki, oy və ey artırırıq. Bəzən isə bu oyu və yaxud da eyu kimi olur. Məsələn, kniqoy kniqoyu və ya u da tёtə tёtiyu burda heç bir məna fərqi yoxdur knigoyu və ya u da tёtiyu bu şəkilçilər əsasən bədii ədəbiyyatda ən çox da şeirlərdə rast gəlir ancaq belə heç bir fərqi yoxdur hansını işlətsəz düzdür fərq nədən ibarətdir biz knigoy dedikdə olur kitabla knigoyu kitab ilə tёtə xala ilə tёtiyu xala ilə gördüyünüz kimi heç bir məna fərqi yoxdur. Tvoritelny padyej haqqında bu günlük bu qədər. Növbəti dərsimiz tvoritelny padyeje predloglarla bir yerdə işlətdikdə hansı mənaları ifadə edir, onu öyrənəcəyik. Sağ olun, növbəti dərsimizdə görüşənədək.